Videonu izlemezden evvel beğenmeyi ve abone olmağı unutmayın. Çeçenistan rəhbəri Ramzan Kadyrov geri çekilmək üçün yollar axtarır. Axar AS xəbər verir ki, bu barədə Ukraynalı ekspert Oleq Jdanov deyib. Ya Kreml divarlarına daha da yaxınlaşacaq, ya da Rusiyadan xaricə qaçıb, öz dediyi kimi təqaüd vaxtını keçirəcək deyə o bildirib. Ekspert əmindir ki, Kadyrovun mümkün istifa ilə bağlı açıqlaması Rusiyanın Ukraynadakı uğursuzluğu ilə əlaqəlidir. Qeyd edək ki, Ramzan Kadyrov Telegram kanalındakı video müraciətində müddətsiz və uzun məzuniyyətə hazırlaşdığını bildirmişdi. Onun Rusiyanın güç strukturlarında daha yüksək vəzifəyə gətiriləcəyi ilə bağlı iddialar da yayılmaqdadır. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.